Hər vaxtınız xeyir olsun dostlar. Bu günləri mən əminəm ki, sizlərə maraqlı olan bir suala cavab verəcəm. Bura qədər yadınıza gəlirsə, biz artıq danışmışıq ki, nəyə görə əksər tələbələrin baxmayaraq ki, ingiliscə söz bazası, qrammatik bazası çox güclü olmalarına rəğmən danışarkən əziyyət çəkirlər. Biz bunu artıq müzakirə etdik ki, bu daha çox ona görədir ki, metod yanlışlığına yol verilir. Çünki ingiliscə sərbəst danışmaq üçün səhər axşam oturub individual tək-tək sözləri əzbərləmək, qrammatika əzbərləyib çalışma işləmək kifayət deyil. Biz bunu mütləq şəkildə dinləmə üzərinə gətirməliyik, çoxlu mütaliələr eləməliyik ki, sonunda rahat şəkildə danışaq. Necə ki, bunu siz ilk öncə öz dilinizdə eləmiş. Amma bu günləri mən bir qədər fərqli aspektdən baxmaq istəyirəm bu məsələyə. Deməli, mən xatırlayıram, 2 il bundan öncə mən real dərsdə IELTS tələbələrimlə 8 nəfərli bir qrupumla 4 aylıq IELTS hazırlığı keçirdik dostlar. Tələbələr kifayət qədər güclü idilər, öz üzərində işləyirdilər həqiqətən və onların dinləmə və danışıq qabiliyyətləri, hətta yazı qabiliyyətləri belə çox inkişaf eləmişdi. Amma nətənsə mən onlardan istədiyim şəkildə danışıq qabiliyyətlərini ala bilmirdim. Yəni ki, çox əziyyət çəkirdilər belə qısacası desəm danışarkən. Baxmayaraq ki, ingiliscələri çox yaxşı idi. Amma baxırdım ki, o tərəfdən dinləmələrində də bir problem yoxdur. Çünki yoxlursan, hər şey normal, başa düşürlər, yazsınlar, sənin üçün versinlər. Mənim birdən belə bir şey ağlıma gəldi. Dedim ki, dostlar, sizdən xahiş edilən bu verdiyim suala ingiliscə, onlar mənə Azərbaycanca cavab verəsiniz. Müxtəlif mövzulara aid suallar idi. Və mən bir sizlə görsəm yaxşı dostlar, onlar Azərbaycanca o suallara cavab verə bilmirlər. Və mən ilk dəfə anladım ki, əslində, bəzi hallarda bizim ingiliscə normal danışa bilməməyimizin səbəbi təkcə bizim danışıq qabiliyyətimizin zəif olmasına görə deyil. Həmçinin də bir növ mövzular haqqında kifayət qədər informasiyamızın olmamasıdır. Aydın dostlar, ona görə də sizə şiddətli şəkildə tövsiyə edəcəyim bir şey varsa, o da çoxlu oxumaqdır dostlar. Mütaliəni çox eləyin, müxtəlif sahələrə aid. Yəni, kiçik kitablar, kiçik məqalələr, gündə bir məqalə belə oxusanız, fərqli-fərqli mövzulara aid dostlar. Artıq, nə bilim, 3 aydan sonra, 6 aydan sonra, təsəvvür edin, bir məqalə oxursunuz hər günə, bir aydan sonra bu 30 məqalə deməkdir. Yəni, 30 məqalə də o deməkdir ki, siz 30 fərqli mövzular ətrafında artıq rahat şəkildə bir diskussiya apara biləcəksiniz. Və bunu bir il düşünün. Çünki mən bunu özümdən də baxdığım zaman görürəm ki, çox hallarda mənə tutaq gedirəm, motivasiya barəsində ingiliscə sual veriləndə, psixologiya haqqında sual veriləndə, marketinq haqqında sual veriləndə və digər sahələ. Mənim cavablarım əsasən oxuduğum kitablara, gördüyüm təcrübələrə, baxdığım video, YouTube videolarından tutmuş, nə bilim, TED Talkslara qədər orada olan ideyalardan cavab verirəm. Təbii ki, özümə uyğunlaşdırıram, öz fikrimi əlavə edirəm, bəzi yerlərini çıxardıram, amma nəticədə eşitdiyim, duyduğum, öncələr oxuduğum bir şeylər üzərində qururam belə deyək, argumentlərimi. Öncə, dostlar, yəni danışma qabiliyyətinizi inkişaf etməsini də istəyirsinizsə, həmçində çoxlu mütaliələr eləyin, müxtəlif mövzulara mütaliə eləyin, hətta bunu dinləmə üzərinə tətbiq edə bilərsiniz. Hər gün YouTube-dan həcmi çox da böyük olmayan, nə bilim, 5 dəqiqə, 7 dəqiqəlik bir müxtəlif mövzulara aid videolar götürün. Download edin onu telefonunuza, işə gedərkən yolda qulaq asın, işdən gələrkən qulaq asın, nə bilim, parkda gəzərkən qulaq asın. Xüsusilə elə videolar ki, seçin ki, o sizə yalnız ingiliscənizi inkişaf etməsinə kömək etməsin, həmçinin də orada çox güclü ideyalar olsun, sizin motivasiyada saxlayacaq ideyalar olsun. Ondan sonra görəcəksiniz ki, artıq bu öyrənmə prosesi doğrudan da əyləncəli çevirir. Dediyim kimi, həm ingiliscəniz güclənir, həmçinin də artıq argumentləriniz daha çox güclü olur. Hər birinizə uğurlar arzulayıram, sağ olun.